Bu il qızım Məryəm universitetə sənədlərini verib. ADA-ya qəbul olmaq istəyir. Olay yazır ki, bu sözləri əməkdar artist Elton Hüseynəliyev Bağ Havası proqramında söyləyib. Bütün övladlara xoşbəxtliyi arzu edirəm, deyə Elton bildirib. Bundan əlavə, o müğənnilərin musiqiçilərə daim borclu olduğunu qeyd edib. Mənim ansamblımda hərə bir sənətkardır. Bütün ifaçılar musiqiçilərə borcludurlar. Biz onlardan asılıyıq. Sürdükləri maşına, yaşadıkları yaxşı həyata görə onlara borcludurlar. Buradan sözümü deyirəm. Kiminsə haqqını yeyirsiniz, yeyin. Amma musiqiçilərin yox. Onların hesabına yaxşı adam olmuşsunuz. Haram tikə heç kimin boğazından keçməyib.